Görüşdə Litva prezidenti Gitanas Nausėda Azərbaycanə ötən ilki səfərini məmnunluqla xatırladı. Səfər əsnasında ölkələrimiz arasında iki tərəfli əlaqələrin inkişafına dair prezident İlham Əliyevlə geniş müzakirələr apardığını qeyd etdi. Prezident Gitanas Nausėda prezident İlham Əliyevi Litvaya səfərə dəvət etdi. Səfərə dəvəti məmnunluqla qəbul edən dövlətimizin başçısı Litva prezidentinin Azərbaycanə səfərinin iki tərəfli əlaqələrimizin inkişafı baxımından əhəmiyyətini vurğuladı. Söhbət əsnasında regional məsələ Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsi üzrə danışıqlar prosesi, həmçinin Azərbaycan ərazisində Laçın xankəndi yolunda baş verən hadisələr barədə fikir mübadiləsi aparıldı. Dövlətimizin başçısı Ermənistanın beynəlxalq iqtisaimatı çaşdırmaq məqsədi ilə Laçın yolundakı hadisələrlə əlaqədar manipulyasiya ilə məşğul olduğunu və yalan məlumatlar əsasında guya yolun bağlı olduğunu ittihay etdiyini dedi. Prezident İlham Əliyev yolun mülki şəxslər və mülki təyinatlı yüklərin keçidi üçün açıq olduğunu, həmçinin beynəlxalq Qızıl Xaç Komitəsinin xətti ilə humanitar yüklərin sərbəst hərəkətinin təmin edildiyini bildirdi. Prezident İlham Əliyev Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazilər bizdə Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarının son qoyulmasının və kriminal ünsürlərin ərazidən çıxarılmasının vacibliyini diqqətə çatdırdı. Azərbaycan prezidenti Ermənistan tərəfinin ötən 2 ildən artıq müddət ərzində Laçın yolundan minaların, silah sursatın və şəxsi heyətin daşınması üçün istifadə etdiyini bildirdi. Görüşdə Azərbaycan Avropa İttifaqı ilə əlaqələri ilə bağlı da fikir mübadiləsi aparıldı. Avropa İttifaqı Şurasının prezidenti Şarael Mişelin dəstəyi ilə aparılan Avropa İttifaqı Azərbaycan-Ermənistan üçtərəfli formatının Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin irəliyə aparılması baxımından əhmiyəti qeyd olundu. Söhbət zamanı Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı önəmli rolu vurğulandı. Bu xüsusda Azərbaycan, Gürcüstan, Ruminiya və Macaristan arasında yaşıl enerjinin inkişafı və ötürülməsi ilə bağlı ötən ilin dekabrında Buxarestdə imzalanan sazişin önəmi vurğulandı.